günləri bəyin toy axşamıdır. Məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Ay məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Allah hər dərdin əlac yolundur. Ömür həm şirin, həm acı olub. Misal sənin atın hacı olubdur. Misal sənin atın hacı olubdur. Həci kimi qiymətli qonaqlar gəlib. Həcilərə qiymətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Yaxşı kəlamdır. Bizim Vüsal əkşi nə cür adamdır. Elə də şəxsiyyətli qonaqlar gəlib. Elə də şəxsiyyətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Pərvanələr süyan zeyşanımız. İrtizəyə yat arzumuz canımız. Bugün yaxşı keçər toy axşamımız. Çünki ləyaqətli qonaqlar gəlib. Çünki ləyaqətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlmişik bu da hamlalara. Bəyimizi təbrik elə qərdəş yana. Bu günlərin yaxşı qədər meyxala. Hər şeyə diqqətli qonaqlar gəlib. Hər şeyə diqqətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlir. Həbisal sən 40-a çatmayıb yaşın. Bu yaşına can sürmüşsən əl cür maşın. Bu yaşına can sürmüşsən əl cür maşın. Tükar kimi vardı böyük qardaşın. Tükar kimi vardı böyük qardaşın. Əsin nəcab etdi qonaqlar gəlir. Əsin nəcab etdi qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Öksüb məndən özün tutub yana kür. Sənin də bağrın batıbdır qana kür. Bir yanı xəzərdir bir yanana kür. Görməcə qiymətli qonaqlar gəlir. Görməcə qiymətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Hər şeyə diqqətli düyün meyxana. Biraz mədəniyyətli düyün meyxana. Ədəbli mərfətli düyün meyxana. Ədəbli mərfətli qonaqlar gəlir. Ədəbli mərfətli qonaqlar gəlir. Əvvəl meydə və xirmək meydana. Şabaş gətürsün bizə qərdiş yana. Sütlə gətürsün bizə qərdiş yana. Sonra şirin-şirin diyək meydana. Hər sözə diqqətli qonaqlar gəlir. Hər sözə diqqətli qonaqlar gəlir. Sol görüm tanı sənə yar olsun. Elə diyək ki meydana aşkar olsun. Misal sənin dostların da var olsun. Xeyli sədaqətli qonaqlar gəlir. Xeyli sədaqətli qonaqlar gəlir. Məclisə hörmətli. Bismillah deyək sözə başlayan. Lənət deyək bir şeytanı daşlayan. Bir dənə Vüsal bəyimizi alqışlayan. Bilinsin izzətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Müseybim gələndə ilhamı deyir. Onda var öz arzusu ikamı deyir. Kürdəmir real paşalı hamı deyir. Keçmişə diqqətli qonaqlar gəlir. Keçmişə diqqətli qonaqlar gəlir. Gör necə hörmətli qonaqlar gəlir. Gör necə hörmətli qonaqlar gəlir. Gərəydi dəvət eyliyim neyməti. Gərəydi dəvət eyliyim neyməti. Sözümə məhəmmət.
məhəbbətdir qonaqlar gəlir. Sözümə məhəbbətdir qonaqlar gəlir. Məclisə hörmətdir qonaqlar gəlir. Gərək bu gün ləzzətini yandan edin. Bu gün məni ortada yandan edin. Onda ələkləri gərək yad edin. O kimi ləzzətdir qonaqlar gəlir. O kimi ləzzətdir qonaqlar gəlir. Bu məlixananı alqışla gətirəydilər. Ramın eşad gəlməmişdi elə belə. Ləzzətə ləzzətdi qonaqlar gəlir. Ləzzətə ləzzətdi qonaqlar gəlir. Məclisə hörmətdi qonaqlar gəlir. Sadı sizi saxlamayınan oyundur. Şair sözün yükün daşar boyunda. Bir oğlun olsun sünnət toyunda. Görək bu heyyət. Çabit mənlə şirin kəlam deyərsən, düşüb hürsə, düşüb məqam deyərsən, eldəniz əmimə salam deyərsən, sözüm bir hikmətdir, qonaqlar gəlir, hər sözü hikmətdir, qonaqlar gəlir, məclisə sözlər tamam olsun, elə eləmə səninlə aram olsun, şərt odur gül min nəfər adam olsun, əsas məsləhət. Əsas məsləhətdir qonaqlar gəlir. Hər Raminin, Raminin yaxşıdır səsi saradır. Şıxımlı kəndidir, onun alçadır. Rəhmətli bayramdan olduq qonaqdır. Rəhmətlilə çox olmuşuq qonaqdır. Şairə rəhmətli qonaqlar gəlir. Şairə rəhmətli qonaqlar gəlir. Bizim Adəm əmmizi şair təbiyyətdir qonaqlar gəlir. Şair təbiyyətdir qonaqlar gəlir. Məclisə hörmətdir qonaqlar gəlir. Əsir cəməzlər süzə dəstəyimizi. Verəm verib üdür süzün öyrəyimizi. Şabaşa görə sıxmıyor öreyimizi. Halkına söhbət. Şəyə qiddətli yolundursan, qədirli qiymətli yolundursan, qədirli qiymətli qonaqlar gəlir, qədirli qiymətli qonaqlar gəlir, məclisə hörmətli qonaqlar gəlir. Şair hər nəyədir, imma edir, misal özü də baxın, götür qoy edir, görək oğlu olub, ona da toy edir, görək ki, sünnətli qonaqlar gəlir. Keçmiş gələcəklər də var. Bəyin dayısı oğlu bəylər də var. Onu da dedəmətdir qonaqlar gəlir. Onu da dedəmətdir qonaqlar gəlir. Məclisə hörmətdir qonaqlar gəlir. Əbirləri bilir öz əlində öz başı. Arifin vardır əmmənin yanlışı. Tula görə narahat alma qardaşı. Bu gün bərəkətdir qonaqlar gəlir. Sənətli qonaqlar gəlir, sənətlə hörmətli qonaqlar gəlir.
ustadımızdan, sonra dediz burda icadımızdan. Qardaşı fərman çıxıb yadımızdan, bu sizə qəbahətdir qonaqlar gəlib. Bu sizə qəbahətdir qonaqlar gəlib. Məclisə hörmətdir qonaqlar gəlib. Hələ bu qədər almışalım canıma, fikir vermə mənim həyəcanıma. Qurban olum Azərbaycanıma, hamısı millətdir qonaqlar gəlib. Hamısı millətdir qonaqlar gəlib. Fərman gəldi çağaqdı yüzlər, fərman gəldi çağaqdı yüzlər. Barmağında var qızıl üstlər, 50 milə sevindirdi bizləri. Gör nə səxav etdi qonaqlar gəlib. Gör nə səxav etdi qonaqlar gəlib. Səhdi qonaqlar gəlir, məclisə sıfır başım. Bilirsən ki, var hafizə yaddaşım. Yezinə müsal sən unutma qardaşım. Yezinə müsal sən unutma qardaşım. Bilirlə şöhrətdi qonaqlar gəlir, bilirlə şöhrətdi qonaqlar gəlir. Məclisə hörmətlə qonaqlar gəlir. Şairi səvkərlərdən azadilər, Asqaydan Vaskanı dayadilər. Qolları qüvvətli qonaqlar gəlir, qolları qüvvətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir, məclisə hörmətli qonaqlar gəlir. O toya gəldim maraqlı söhbət eylə, elədi ki həm millətə ləzzət eylə. Veteran Elşad dəvət eylə, bir veteran Elşad dəvət eylə. Qolları qüvvətli qonaqlar gəlib, məclisə hörmətli qonaqlar gəlib. Məclisə taxtım qaytan göz, bugün bəyimizə olacaqdır söz. Böyük vüqar qardaşımız var bizim, ona görə izzətli qonaqlar gəlib. İzzətli qonaqlar gəlib, məclisə hörmətli qonaqlar gəlib. Bu məclisin bir də bəy oğlanı var, bu məclisin bir də bəy oğlanı var. Meyxananın neçə dənə heyranı var, Kürdəmirin komersant fermanı var. Kürdəmirin komersant fermanı var. Neçə dənə şirkətli qonaqlar gəlib, Nesələrə şirkətli qonaqlar gəlir. Mecman rəkər gəlir, gəlir mərkəlir. Sən elə bilmə asan gedir meyxana, Kürdəmirdə asan gedir meyxana. Bu biz səadətli qonaqlar gəlir, bu biz səadətli qonaqlar gəlir. Lərə dəvətli qonaqlar gəlir. Mənə xeyri var söz deyəsən qurqur, qurub dedikdə qaçır sifətmən nori. Çağır yenə çağır usta zavri, əldən hərəkətli qonaqlar gəlib. Əldən hərəkətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Məclisə hörmətli qonaqlar gəlib. Çıxsa canım çıxsa gözüm deyəcəm, fikirləşib üzüm üzüm deyəcəm. Məsuliyyətli qonaqlar gəlir, məclisə hörmətli qonaqlar gəlir. Şofer Valehi maşında görmüşəm, şofer Valehi maşında görmüşəm. Mən onu cavan yaşında görmüşəm, Kürdəmirin hər bir başında görmüşəm. Elə tinimizin başında görmüşəm, başında sürətli qonaqlar gəlir. Sürəndə sürətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Meyxana bizdən oldu maraqlıdır. Elman qardaş Nübar kişinin oğludur. Elə həmin hörmətli qonaqlar gəlir. Elə həmin hörmətli qonaqlar gəlir. Düşən
düşüb meyxanədə izimizə Söz deyib arxan oluruq özümüzə Ramilərdə dinləyir gözümüzə O kimi türə bir qonaqlar gəlir O kimi türə bir qonaqlar gəlir Kürdəmirdə bir şoför eşəndə var Kürdəmirdə bir şoför eşəndə var On başını nə səndə nə məndə var Eşəndə qaş arada yolun kəndə var Kətdə bizim kətli qonaqlar gəlir Kətdə bizim kətli qonaqlar gəlir Körnə cəhör mehdi qonaqlar gəlir Hey hüküm verim sabah alandı Bu dünya malı dünyada qalandı Kürdəminin istisi var yalandı Bura elə təbiyyətli qonaqlar gəlir Bura elə təbiyyətli qonaqlar gəlir Bəzlisə hörmətli qonaqlar gəlir Sən deyirsən, səni mən qınıyıram Gör səni halsın, mən üstə tanıyıram Kəsəndən aldım, bu şəhəri tanıyıram Bizdən ünsiyyətli adamlar gəlir Bizdən ünsiyyətli qonaqlar gəlir Adam var pasportda yaşın düzəldir Adam var pasportda yaşın düzəldir Usta nəzir yaxşı maşın düzəldir Hərdən toyda vurur maşın düzəldir Əgər nə istira Xoş istira etdi qonaqlar gəlir Yan yaxşı dinər ad elə Yaxşı da kəlmələr bir izad elə Kaptan Məmmədov sən yad elə Rütbəli xidmətli qonaqlar gəlir Rütbəli xidmətli qonaqlar gəlir Məclisə hörmətli qonaqlar gəlir Həyatda yol verməmişim qissə də İyi bitirik toyda batmışım kədə Güzel elə evlandı demez bir bəbə Bəs kifayətli qonaqlar gəlir Bəs kifayətli qonaqlar gəlir Məzlisə olan bir ayrı tür mövzudur Məndə olan bir ayrı tür mövzudur Arzunun dalıca gələn arzudur Cavanşirlə həbib yaxın qonşudur Bu toya keyfiyyətli qonaqlar gəlir Keyfiyyətli qonaqlar gəlir Məclisə hörmətli qonaqlar gəlir Yəqin içimi çəkib, yəqin uyumusun Mənim sözümün hikmətini duymusun Paraqları qabağımıza qoymusun Sizə nə gözəl xətti qonaqlar gəlir Sizə nə gözəl xətti qonaqlar gəlir Körnəmə hər çalış təbiyyətinə bax İstisinə Qurbətinə bax Sən müsal qardaşımın örmətinə bax İsti hərarətli qonaqlar gəlir İsti hərarətli qonaqlar gəlir Sərkər nə istəyər ki, sər var olsun Sərkər nə istəyər ki, sər var olsun Sər qədrin bilən sərkər var olsun Əmimizin oğlu Əbu Zər var olsun Əmimizin oğlu Əbu Zər var olsun Nəsib nəcab etdi qonaqlar gəl Nəsib nəcab etdi qonaqlar gəl Qaliyyəsən həyatda tondan qaba Fikirləşmə əvvəl sondan qaba Qonaq gələr ruzisi ondan qaba Bunun özü neymətdi qonaqlar gəl Bunun özü neymətdi qonaqlar gəl Görməmişəm bir kimi Ömür elədim həyatda şair kimi Bəyin qohumu vardısa zakir kimi Bəyin qohumu vardısa zakir kimi Həyatı ləzzətli qonaqlar gəlir Demək ki, ləzzətli qonaqlar gəlir Göyün üzündə şimşəklər çaxırdı Göyün üzündə şimşəklər çaxırdı Yağış özü də ağır ağır yağırdı Mən deyəndə qəzəl ilham baxırdı Mən deyəndə qəzəl ilham baxırdı Sözümüzə diqqətli qonaqlar gəlir Sözümüzə diqqətli qonaqlar gəlir Kapitan, kapitan Məmmədov Kapitan Məmmədov bir gün mayor olacaq
dəfə olub, bir dəfə də faktor olacaq. General olanda hər şey zor olacaq. Rütbədə xidmətli qonaqlar gəlib, rütbədə xidmətli qonaqlar gəlib. Çox olmuşam bu türdəki damarda, söz deyəcəm qalmayacaq qonaqda. Nizalı qərdəşim oturub qınarda, xoş arzı niyə bir qonaqlar gəlib. Xoş arzı niyə bir qonaqlar gəlib. O cürmə hörmək bir qonaqlar gəlib. Bəzi səbəbə bir qonaqlar gəlib. Təkrar da olur, təzə bəy. Görüm səni gəlməyəsən gözə bəy. Aradım idman ilə bizə bəy. Gör nə məharətli qonaqlar gəl. Gör nə məharətli qonaqlar gəl. Məclisə hörmətli qonaqlar. Əbaz dişi şair kimi vermək ola. Mən səni sözlər tutaraq bir ola. Müsal bir meyvə verin üstüla. Bu nədir xəzalətdir, qonaqlar gəlir. Bu nədir xəzalətdir, qonaqlar gəlir. Məzmi səhərmətdir, qonaqlar gəlir. Oğlan, bebelis də süssüz deyin elşənim. Bebelis də süssüz deyin elşənim. O gözəl bebellər verəcək sənə. Arada gedin il qarın kafesinə. Onlara da firdəkdir, qonaqlar gəlir. Kizir də olsa general tək adamdır. Kizir də olsa general tək adamdır. Düzgün, düz istiqamətli qonaqlar gəlir. Düz istiqamətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Başlar şad olsun, Tehran'ın adının onun yad olsun. Tehran'ın adının mutlu yad olsun. O gün olsun, Tehran azad olsun. Vətənde həsrətli qonaqlar gəlir. Vətənde həsrətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Məclisə hörmətli qonaqlar gəlir. Məclisin adar qaçaq dağını. Dinlendir.
Allah sizi arasın arkadaşlar, sağ olun, Allah'a emanet olun.